Test toplusu 2015 Conjunction bağlayıcı bölmesini izah etmeye devam edelim. Test toplusu 2015 Conjunction bölmesi de bu. Choose the correct conjunctions. I couldn't move the piano alone. I asked to give me a hand. Give me a hand uşaqlar. Burada mesela bu frazoloji birleşmeni yazabilirsiniz bir kenara. Give me a hand. Give me a hand. El vermek demektir her ırfı mənası ama birine kömək etmək demektir. Yani el tutmaq veya kömək etmək. Mən hərəkət etdirə bilmədim piyanonu. Buna görə də soruşdum. Buna görə də olacaq burada sual, cavab. Buna görə də I couldn't move the piano alone. Mən piyanonu tək başına tərk edə bilmədim. Mən I asked Tom to give me a hand. Mən Tomdan soruşdum, mənə kömək eləsin. Buna göre de sözü burada so'dur. Or veya demektir. Because ama çünkü as çünkü. Because ile as eyni olduğuna göre ikisi de eyni varantdansa biz götürebilmeli heç birini. Whether mı mi kimi tercüme olunur o da değil. Qalı demek so buna göre de. This is why de olabilirdi mesela. This is why. Buraya koyabilirdi. This is why de koyabilirdi. Ama yoktur. Yoktur. Olduğuna göre de koymuruq. 52. testə baxırıq. I turned the heating on. Heating autoplane deməkdir, qızdırma, istitmə sistemi. Mən autoplane-ni yandırdım. It was very cold. Bu çox soyuq idi. Çünki çox soyuq idi. Because, bayaqları dedik, because-dan as sinonimdirlər. Yuxarıdakı testə baxın. Dedim, C olsaydı, D də olardı. Ona görə heç birini götürmüyü. Amma burada həm C var, həm D də. Yəni, həm because var, həm də as var. I turned the heating on because it was very cold. Mən istiliyi yandırdım ya da autoplane yandırdım çünkü çok soyuq idi. Though baxmayaraq ki soyuq idi. Although baxmayaraq ki soyuq idi demirik. Bir ilə iki doğru variantımızdır. Bağlayıcılarda bizim için tərcümələr çok önemlidir. Tərcüməni tapa bilsək, bir nömrədə tərcüməni tapa bilsək həll edirik. Problem olmur o zaman. A variantımız oldu burada. 53. testdə. I switched off the TV. Mən televizoru söndürdüm. Nobody was watching it. Heç kəs baxmırdı buna. Mən televizoru söndürdüm. Buna heç kəs baxmırdı. İndi cavabını fikirləşirəm siz özünüzdə. Çünki buna heç kim baxmırdı. Çünki heç kim baxmırdı. Burada da çünki sözləri 3 ilə 4-də yerləşdiriblər. I switched off the TV. Mən televizoru söndürdüm. Çünki heç kim baxmırdı. Because nobody was watching it. As nobody was watching it. As ile nobody sinonim olabilirler gördüğünüz gibi. Ama as'ın başka mənaları da var. Erken erken mənası var. As'ın kimi mənası var. Yani burada ise çünki mənasında işlədilib. 54. testə keçirik. I never met the man. He's talking to my father now. Burada baxın uşaqlar, burada mən sözünə fikir verin. İsimdən sonra bir cümlə başlayırsa buna təyin budaq cümləsi demişdi. Təyin budaq cümləsi ya da relative klauzələr ya da relative pronomların işlədildiyi cümlələr. O isə insan olanda who olurdu. Zət də ola bilərdi. Təyin budaq cümlələrini başa düşmək üçün təyin budaq cümlələrə dərsi var uşaqlar. Onu mütləq izləyin. Relative clause, təyin budaq cümlələri adı altında bir dərs hazırlamışam. Onu mütləq izləyin ki, faydasını görə bilərsiniz. Yoxsa bu bağlayıcılar gələndə məsələn onu başa düşməyə bilərsiniz bağlayıcılarda. Bu bölməni başa düşməyə bilərsiniz. Asan bir dərsdə izləməniz yetərli ola bilər. 55-ci testə gəldik. Mr. James Tim. Burada da təyin budaq cümləsidir. Özündən sonra isim gələn söz təyin budaq cümləsində huzur sadəcə. Başka bir təyin budaq cümləsi bağlayıcısından sonra isim gəlməz. Mr. James, whose team has won the game, looks very happy. Komandası udan komandası udmuş ya da komandası udmuş Mr. James çok xoşbaxt görsənir. Çok xoşbaxt görsənir. Oyunu komandası udmuş Mr. James çok xoşbaxt görsənir. Belə tərcümə eləyəcəyik. Daha sonra videonu like eləməyi unutmayın. Videonu like elədikcə daha çox
videolar düzeltmek için həvəsim yanacaq. Bir motivasiya kimi olacaq deyək ki, beləcəm. İndi videonu like eləsəniz və ya şərh eləsəniz çox hoşumuza gələr. Çünki sizin hər şərhinizi oxuyuram burada. Bəlkə bəzilərinə cavab verirəm, bəlkə bəzilərinə verirəm. Amma şərh yazanda çox hoşuma gələr. Hamısını oxuyuram. Dəstə də olsam da oxuyuram şərhinizi. 56-cı cümləyə gəldi. Do you remember the town through which we drove the last night? Demək, through prepositiondur. Prepositiondan öncə baxın, town sözü gəlibdir. Demək, town sözündən sonra başlayan bir təyin budaq cümləmiz var. Bu cümlə, we drove the last night, məsələn, altından xətcəksək, təyin budaq cümləsi olacaq. Təyin budaq cümləsi uşaqlar prepositiondan sonra başlayırsa, təyin budaq cümləsi prepositiondan sonra başlayırsa, biz ora which, whom ya da whose plus noun qoyacaq. Baxın, noun yoxdur burada. Boşluqdan sonra noun yoxdur. We prepositionda. Ona görə whom, whose qoya bilmirik. Town insan deyil. Ona görə whom la təyin edə bilmirik. Zuma qaldı nə? Bir dənə which qaldı. Demişdik, nə oldu? Və bir qaydanı, bir şənara yaza bilərsiniz. Məsələn, prepositiondan sonra. Prepositiondan sonra which. Bir də whom gəlir deyə bilərsiniz. Ya da whose plus noun. Bu təyin budaq cümlələrində bu üçündən biri gəlir şeylərdə, bağlayıcıların başında. Təyin budaq cümlələrində üçündən biri gəlir uşaqlar. Baxsanız yetərlidir. Bu təyin budaq cümləsini olmaq görmək lazımdır burada. Şey təyin budaq cümləsi deyil. Ondan sonra bu tanını görmək lazımdır ki, bir cansızdır. Sonra bu boşluqdan sonra isim olmadığını görmək lazımdır və through preposition olduğunu bildikdən sonra bir problem yoxdur. Həll ortaya çıxmış olur. Davam edirik. 57-ci testi. The work was difficult. It was finished in time. İş çətin idi, vaxtında bitirildi. The work was difficult. It was finished in time. Bu çətin idi iş, vaxtında bitirildi. İş çətin olmasına baxmayaraq ki, vaxtında bitirildi C bəndi. Çünki işçi, baxın, burada da because ilə as eyni verib. Yəni, bunların ikisini də ata bilərik. Çünki iki dənə doğru var, əlbəttə ki, olmayacaq. If the work was difficult, if-dən sonra was olsaydı, burada yenə was finished olmazdı. Yəni, if-li cümlələrimiz var, qoşuqlar. Təyin şərh budaq cümlələri. Şərh budaq cümlələrində çox yaxşı dərs hazırladığımı düşünürəm. Gedib onu izləmək lazımdır mütləq. İzlədikdən sonra şərh budaq cümlələrini daha yaxşı başa düşəcəksiniz. As soon as olanda possible olar. Amma mənasına baxaq. As soon as armaz deməkdir. As soon as. As soon as the work was difficult, iş çətin olur olmaz, o vaxtında bitirildi. O, yəni, bu bağlayıcı qəşək anlamı vermir, məna vermir. Ona görə zovaya baxaq. Zov the work was difficult, işin çətin olmasına baxmayaraq, o vaxtında bitirildi. C variantı doğrudur. Əlsəkli baxaq, the concert was over, we hurried home. Konsert bişdi, bitdi, biz evə getdik. Konsert bitəndən sonra biz gedər bilərik evə, əlbəttə ki. 58-ə B deyirəm, amma baxın. Until the concert was over, we hurried home. Konsert bitənə qədər biz evə tələsdik. Until olsaydı, till olardı. Bunlar arasında elə bir çox prinsip fərdi yoxdur. If isə, əgər konsert bitsə, yenə if-dən sonra past simple, əsas cümlədə past simple olmaz. Ona görə bunu da atdıq. Davam edirik. 59-ə I can't go with you, I am busy. Mən səndən gedə bilmərəm, mən məşğulam. Mən səndən gedə bilmərəm, mən məşğulam. Mən səndən gedə bilmərəm, mən məşğulam. Because olacaq. Çünki orada bir təşrir elədiyinizdə, şəxsən mən həmişə tələbələr deyirəm, imtihan vaxtı biraz oxuyun, bir çıxıq səsini çıxardın özünüzün və o zaman bəzən cavab çıxmış olacaq. Məsələn, indi elədiyimiz kimi, I can't go with you, məsələn, I am busy, I can't go with you, I am busy. Mən səndən gedə bilmərəm, çünki məşğulam. Ona görə, çünki məşğulam, mən sənə gedə bilmərəm. E-bəndini seçmiş olduq 59-da. 60-cı testə gəldik. Bu testimiz sonuncu testimiz olacaq. Bu videomuzda sonuncu testimiz olacaq. Ondan sonra bu videoları davam edəcəm izah eləməyə bağlayıcıları. Videonu like edib bir sonrakıları və öncəkiləri izləməyi unutmayın. Bəlkə 9-cu bu sadəcə testə gəldik. Bu videonu izləyirsiniz. Obisi videolardan xəbəriniz yoxdur. Obisləri də izləyin. Bunu, baxın, test bankının 60-cı testini izah edirəm. Çalışacağım bağlayıcıların hamısını oxutaram.
I was introduced to Mr. Mansur. Ben Mr. Mansur'a təqdim edildim. I found very clever. Kimi ki mən çox ağıllı zənn edirəm. Burada olacaq cavab C. Whom I found very clever. Doğru cavabımız C.